Dünən axşam saatlarında Qəbələ rayonu Zərgərli kəndində keçirilən toy mərasimi zamanı qonaqlardan 89 nəfəri qidadan zəhərlənib. Gələn məlumatlarda bildirilirdi ki, zəhərlənən şəxslərin 40 nəfəri Qəbələ rayon mərkəzi xəstəxanasına, 32 nəfəri Qəbələ diaqnostika mərkəzinə yerləşdirilib. Hər iki tibbi müəssisə gücləndirilmiş iş rejimində çalışıb. Səhiyyə işçilərinin səyi nəticəsində xəstələrdən böyük əksəriyyətinin vəziyyəti normallaşıb və onlar ambulator müalicə üçün evə buraxılıblar. Zəhərlənən şəxslərdən 1961-ci il təvəllüdlü İlqar Mikayılov, 1991-ci il təvəllüdlü Vahid Abdullayev, 1970-ci il təvəllüdlü Dilşad Abdullayev, 2012-ci il təvəllüdlü Nərmin Qurbanova, 2001-ci il təvəllüdlü Nurlan Əskərov, 1992-ci il təvəllüdlü Rafi Mikayılov, 1969-cu il təvəllüdlü Sevgili Muradov, 1960-cı il təvəllüdlü Elnur Xurşudov, 1970-ci il təvəllüdlü Habil Nurəddinovun vəziyyətlərinin ağır olduğu bildirilirdi. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi və Baş Prokurorluq Qəbələdə baş verən zəhərlənmə ilə bağlı bugün birgə məlumat yayıblar. Məlumatda deyilir, avqustun 5-i Qəbələ rayonu Zərgərli kəndində Həsən Əskərovun həyətində təşkil olunmuş toy mərasimində iştirak edən təxminən 500 nəfər qonaqdan 89 nəfəri qida zəhərlənməsi diaqnozu ilə müalicə müəssisələrinə müraciət ediblər. Rayon Polis Şöbəsi və Prokurorluğunun əməkdaşlarının, eləcə də Qida Təhlükəsizliyi Agentliyinin Şəki Regional Bölməsinin əməkdaşlarının iştirakı ilə dərhal hadisə yerinə baxış keçirilib, toy məclisində verilmiş ayrı-ayrı qida məhsullarından nümunələr qabılaşdırılaraq götürülüb və digər zəruri istintaq hərəkətləri yerinə yetirilib. Faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 200.3-cü və 314.1-ci maddələri ilə cinayət işi başlanmış, insanların zəhərlənmə səbəblərinin və digər halların müəyyənləşdirilməsi məqsədi ilə müvafiq ekspertizalar təyin edilmişdir. İlkin araşdırma zamanı müəyyən olunub ki, qonaqlar toy məclisində müxtəlif qida və içki məhsulları qəbul etdikdən sonra halları pisləşmiş, dərhal rayon mərkəzi xəstəxanasına və Qəbələ rayon müalicə diaqnostika mərkəzinə müraciət etmişlər. Hadisə zamanı zərər çəkmiş şəxslərin xəstəxanalara yerləşdirilməsi təmin olunmuş, onlardan 88-i ilkin tibbi yardım göstərilməklə evə buraxılıb, bir nəfər isə stasionar şəraitdə müalicələri davam etdirilir. Hazırda iş üzrə təqsirkar şəxslərin dairəsinin müəyyənləşdirilərək məsuliyyətə cəlb edilmələri istiqamətində zəruri istintaq hərəkətləri davam etdirilir.